Zırhın niyə bir an gözəlim şanəsiz olmaz? Adət belədir, eşq evi bir yanəsiz olmaz. Tən eyləmə, zülfündən uzaqlaşmasa könlüm, bir yerdə ki zəncir olar, divanəsiz olmaz. Qəmdən yanaram, ruhunu göstərmə rəqibə, bir şən ki kör qartıra, pərvanəsiz olmaz. Məxmur gözüm qoymadı bir könlümü rahat, birdən bu sitəm xanəsi məstanəsiz olmaz. Sən şövq ləbi yar ilə iç, bağda içəndə kimdir deyə mey məclisi peymanəsiz olmaz. Bir dilbərin eşqində bütün dillərə düşdüm, həncamədir eşq aləmi, əfsanəsiz olmaz. Vahid mi içir, gizli deyirlərdi, eşitdik. Vahid mi içir, gizli deyirlərdi, eşitdim. O, rendi xarabatıdır, meyxanəsiz olmaz.